İranlı aktyor Əli Əsgər Şahbazi vəfat edib. Biqaz xəbər verir ki, Oscar mükafatlı aktyor 98 yaşında dünyasını dəyişib. Yaxınlarının verdiyi məlumata görə, Əli Əsgər ürək tutmasından həyatını itirib. Əli Əsgər Şahbazi 1922-ci ildə Tehranda anadan olub. Kariyerası boyunca bir çox ekran işində rol alan aktyor Bir Ayrılık filmi ilə məşhurlaşıb.